Nuranın ATV Magazin onlarlanın hit parad rubrikasında əməkdar artistin ünvanına söylədikləri şov məhəlləsində səssiz ötüşmədi. İnsan özünü çox üstün görür hər kəsdən. Называйте меня просто король, просто король. Uzun vaxtdır susan Tünzalə Ağayevadan Nuraya cavab atəşi. Dediyi sözün, kəlmənin anlamını fərqinə varmadım. Başa düşmürdü. Öz dedi, o türklərin yaxşı sözü var. Edir, sən ağzın söyləyəni kulağın duyurmu? Ayva Surini elə onun zəif yerindən vurdu. Yəni səsim güclüdür deyə mən kimdənsə üstünəm kimi. Bu müzakirə ediləcək bir şeydir. Bu sadəcə gülünəcək və üzüləcək bir haldır. Mən həmkar sayaram professional insanlar. İşində, sözündə, kəlməsində, həyat tərzində keyfiyyətli şəxsiyyətləri. İndi bir insanın ki, danışdığınla qulağı fərqlidir, düşüncə orada fərq var. Orada bu insanın böyük kompleksindən, iç boşluğundan, narahat həyat tərzindən və içərdəki boşluqdan bəhs eləyir. İnsan özünü çox üstün görür hər kəsdə. Bəstəkar müğənnidən Nura və onun simasında bir çox ifaçıları yandırıb yaxacaq ismarıcılar. Qeyri yerlərdə olan belə deyək, musiqiçilər dırnaq içərisində, ifaçılar dırnaq içərisində. Bu mənim, mən özümə yaraşdırmıram bunları. Vaxt ayrı müzakirə edeyim, mən sözümü dedim. Bax belə, bu da səhnədəki güclü səsi kimi danışığı ilə də həmkarlarını susturmağı bacaran kitmaker, ulduz səfirimiz əməkdar artist Tünzalə Ağayevanın ATV Magazin onlarla da hələ çox danışılacaq sujeti.